Ermənistan sülh sazişi üzrə danışıqlara maneçilik törədir. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, Amerika Birleşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi Karen Dunfritlə telefon danışığı zamanı deyib. Ceyhun Bayramov bölgədə mövcud olan ən son vəziyyət, o cümlədən Azərbaycanın suveren ərazilərinə şəxsi heyət və hərbi sursatlaşmaqda davam edən Ermənistanın son təxribatları və ölkəmiz tərəfindən bu təxribatlara qarşı güc tədbiq etmədən atılan addımlar barədə məlumat verib. Azərbaycan ərazilərində qeyri-qanuni fəaliyyətin qarşısının alınması məqsədi ilə Laçın yolunun başlanğıcından Azərbaycanla Ermənistan arasında sərhəd keçid nəzarət məntəqəsinin yaradılmasının əhəmiyyəti bir daha qeyd olunub. Nazir həmçinin sülh sazişi üzrə danışıqlara maneçilik törədən Ermənistanın qeyri-konstruktiv yanaşmalarını diqqətə çatdıraraq Azərbaycanın sülh sazişi üzrə danışıqlara hər an başlamağa hazır olduğunu vurğulayıb. Amerika Birleşmiş Ştatlarının dövlət katibinin köməkçisi öz növbəsində bütün anlaşılmazlıqların danışıqlar yolu ilə həllinə çağırış edib və prosesə dəstək verməyə hazır olduğunu bildirib.